Herkes salamlayıram, hər vaxtınız xeyir olsun. Bugünkü videomuzda kloş qol. Kloş qolu necə alırıq onu öyrənəcəyik. Onun üçün əvvəlcə adi qol çıxardırıq. Qol çəkiyoruz, çəkirik. Adi qolu necə bitirdik onu öyrənmişdim. Dokuz santimetre. Gördüyünüz kimi biz bir adi qol əldə elədik, adi qol çıxartdıq. Və bu adi qoldan biz kloş qolu necə alacağıq? Gəlin ona baxaq. Əgər adi qolu belə bir vəziyyətdə yerləşdiririk. Və gördüyünüz kimi bu arxa hissə ön hissədən böyük kəsmişik və bunu arxa hissəyə görə götürürük. Və sonra yəni ön hissə arxa hissədən biraz bu çıxardanda yenə ön hissə arxa hissədən biraz kiçik olacaqdır. Və gəlirik baxırıq qolumuzun uzunluğunun bu hissədəki 23 cm və burada da həmin 23 cm qeyd edirik. Normal bir kloş qol əldə elədik. Və indi kəsək görək gəlin kloş qolumuz necə oldu. Gördüyünüz kimi belə bir kloş qol əldə elədik. Yəni adi qolun vasitəsilə adi qol çıxartdıq. Yəni əlimizdə bir dənə adi qol lekalımız varsa, onun əlimizdə isə rahatca yerləşdirir. Belə bir kloş qol. Yəni, bax, bilir, parça üzərində düzmələrini eləyəndə belə bir kloş əldə elədik. Kloş qol. Amma bundan da daha geniş bir kloş qol əldə eləmək istəyiriksə, yenə də bu adi qoldan istifadə edəcəyik. Və yenə bu adi qoldan, bax,
Hər tərəfə bərabər bölməklə daha geniş bir kloş kol əldə edəcəyik. Yəni kloş kollarında hamısı eyni məsafədə kloş kol olmur. Yəni az istəyən də olur. Yəni az paltar var ki, yəni kloşu biraz kloş olur. Ya biraz daha geniş olur. Birinci elədiyimiz kol sadə, yəni biraz kloş koludur. Ancaq indi daha belə geniş ətəyə daha kloş olan bir kloş kol əldə edəcəyik. Təbii ki, əvvəlcə lekalını əldə edirik. Lekalını çıxardırıq və o lekalla da yəni o lekalı əlimizdə saxlayırıq. Yəni bir dəfə çıxartdınız, bəsdir. Yəni çıxarandan sonra atmayın. Və hər zaman istifadə edirsiniz. Yəni lekal belə ki, bir dəfə əziyyət çəkib çıxardırsan, hazır nədir deyən, saxlayırsan yaxşı bir kağızda. Yəni asırsan divarında o sənə hər zaman sənin əlindən tutur, sənə lazım olur. Və indi gəlin bunu kağız üzərinə yerləşdirək. Və gördüyünüz kimi lekalı kəsdik və indi bərabər şəkildə, bax bu tən ortadır, orta hissədən. Yəni orta hissədən hər tərəfə bərabər şəkildə ölçərək, yəni bərabər şəkildə ölçərək yerləşdirək. Gördüyünüz kimi iki kloş kol əldə elədik. İki kloş kolun ikisini də adi kol vasitəsilə çıxartdıq. Yəni bütün yəni qollardakı modellər adi kolun üzərində çıxardılır. Necə ki paltarda bütün kaketkalar düz ölçünü, düz paltarı biçməyi biləndən sonra hamısının üstündə aldığın kimi qollarda da o cürədir. Adi kolu bilirsənsə bütün qolları çıxartmağı bacarırsan. Və beləliklə bugünlük öyrəndiyimiz kloş kol aldı. Yenə də hərkəsə çox təşəkkür edirəm. Sağ olun. Kanalıma abunə olmağı unutmayın. Bu qədər.